Bismillahirrahmanirrahim. Elhamdullillahi rabbil alamin. Fel aqibatu lil muttaqin. İnsanın cihadı ekberdə əldə edəcəyi lazım olan əməllərin ən üstünü ixtlaslı olmaqıdır. İnsan əməllərində, sözlərində, bütün hal və hərəkətlərində Allah və onun rızasına axtarmalıdır. Adətən insan Allahın rızasından başqa çalışır ki, hər kəsin razılığını qazansın. Bəzən də görsən, bir iş görür, insan bir neçə nəfərə sual verirsən, gördüm işdən razı qaldım və yaxud xoşbəgəldi, xoşbəgəlmədi. Əgər birin xoşuna gələrsə, mütləq ki, obresinin xoşuna gəlməz. Biri razı qalarsa, digəri mütləq narazı qalacaq. Ona görə İnsan bütün əməllərində Allahın razılığını axtarmalıdır. Əgər insan Allahın razılığından başqa bir şey üçün çalışırsa, o əməl öz sahibi üçün buta çevrilir. İxlas hər durumda ilahi rəngə boyanmaqdır. Mütal Allah Qurani-Kərimin Bəqərə surəsinin 138-ci ayəsini buyurur: Sibratullah ve men ahsana minallah sibghatan ve nahnu lah abidun. Hamlıqla ilahi rəngə boyanan iman, təvhid və İslam rənginə ilahi rəngdən daha gözəl nə rəng ola bilər? Yəni ilahi rəng o demək deyil insan hər hansı bir zahiri rənglə götürsün, özünü rəngləsin. İnsan öz əməllərində özünü ilahi rəngə boyanmalıdır. Biz yalnız ona ibadat elərək, biz yalnız onun razılığını qazanmaq üçün çalışırıq. Təfsirçilər yazırlar ki, məsihlərin arasında bir qanun var idi. Övladlarına təmud quslu verirdilər. Yəni uşaq dünyaya gələn kimi sarı rəngli bir maddə düzəldirdilər, onu suya qatırdılar və öz uşaqlarına həmin su ilə qusul verirdilər. Yəni bu quslu vermək Yəni o məqsəddə daşıyırdı ki, guya körpə həzrəti adamdan, yəni irs aparmasın. Çünki <coughs> zati günahların paklanmağına səbəb olacaq düşünürdülər. Amma Qurani-Kərim bu məntiqi pus hesab edir və İslam dini bunu kökündən təkzib etmişdir. İslam dini bu rəngləri batıl sayır və fəqət insan mənəvi əməlləri ilə özünü ilahi rəngə boyamalıdır. Quran buyurur: "Zahiri rəngilərin yerinə həqiqət və ilahi rəngləri qəbul edin. Əgər bəşəriyyət ilahi rəngə boyansa, yəni təvhid və ixtilas rənginə, onun sayəsində bütün müharibə və münaqişələri son qoyulacaq. Şirk və təfriqənin kökü kəsiləcək. Həqiqətdə lazımsız olan bu rənglər aradan gedəcək. İxlasın insan həyatında Çox böyük bir təsiri vardır. Yəni ixtisaslı insanlar etdikləri əməllər qarşılığında başqalarından heç bir şey gözləməzlər. Onlar bilirlər ki, bu əməlin mükafatını mütləqdir ki, mütal Allah özü verəcək və insan ixtilasa əsasən ailə içində də böyük təsir yarada bilir. Əgər ailə içində də ixtilas olmasa, Hal və hərəkətlər Allah üçün olmasa, həmin ailə davamlı olmur. Baxın, bizdə qocalar evi var, bizdə yetimxanalar var. Çünki bunların hətta ailə daxili bir-birinə olan məhəbbətləri Allah üçün deyil, Allah üçün olmadığına görə, ikhlas olmadığına görə bizdə bax valideynlər övladlarından imtina edirlər, övladlar valideynlərini imtina ilə bəpərə batırlar, qocalar evinə ailələr tez dağılır. Hətta Matalallah səbir ki bir insan övladını öpərsə belə öz övladını öpəndə düşünsün ki Pərverdigarə <coughs> bax mənim bu övladıma göstərdiyim məhəbbətdə sənin razılığın var. İxlasla öpərsə övladını övladla onun arasındakı məhəbbət düzgün formalaşmış olacaq və nə o övladdan imtina eləyəcək, nə də övlad ondan imtina eləyəcək. Hətta Bu ailə daxilində də olmalıdır ki, insan öz ailəsini Allah üçün sevməlidir. Çünki insan nəfsi üçün sevir, özü üçün sevir. Özü müvəqqəti olduğuna görə insanın istəkləri də müvəqqəti olur və həmin ailə də davamlı olmur. Adətən görsən, hələ ailə qurmamış bir-birini sevirlər, bir-birinə səhərə qədər, gecə-gündüz danışırlar ki, biz bu cürə yəni bir-birimizə məhəbbət göstəririk, amma bir müddət keçəndən sonra Həmin ailə artıq boşanma ərəfəsində olur. Ev içində ixtlas daha gözəldir. Ev içində ixtislı qadın ailə içində ailəsi və əri üçün bir şey edirsə, bunun qarşılığında heç nə gözləməz. Çünki mükafatını Allah verəcəyini bilir. Adətən görsən qadın bir iş görür və yaxud kişi zovcası üçün bir iş görür və tez onun gözünə çəkir ki, mən sənin üçün bunları eləmişəm. Bu əməldə qətiyən ixlasdan söhbət gedə bilməz. Çünki əgər ixlas üçün edərsə, ərinin ona təşəkkür etməsi və ya etməməsi heç zaman onun üçün əhəmiyyətli olmaz. O bunları edərkən ərinin razılığını yox, Allahın razılığını qazanmaq üçün edir və xoş o ərində halına ki, bunun qarşılığında onun mükafatını layiqincə versin və ona öz təşəkkürünü bilsin, bildirsin və onun qarşısında hər onun üçün çox şeylər etməlidir. İxlaslı insan vəzifəsini Allahı dərk etmək, yəni bu işdə Allahın rızasını qazanmaq olduğunu bilir, yəni özünü vəzifə ehli olub nəticə ehli olmadığını bilir. Bu cür ixlaslı insanların vəzifələrin icray edərkən kimsənin onun tərifləməsini istəməz və gözləməz. Hətta ixlaslı insanlarda belə bir fikir var ki, deyirlər, hətta vurdular, yıxılmadım, dedilər, yıxılmadım, amma təriflədilər, yıxıldım. İxlaslı insanlar özləri dərk edirlər ki, tərif ancaq Allah'a məxsusdur. Tərif heç vaxt onu təkəbbürlə etməz, çünki bilir, tərif Allah'a məxsusdur və o içindəki məni sındırıb atacaq və biləcək, ki, yəni bu işləri mən özümü tanıtmaq üçün və yaxud öz nəfsimi qaldırmaq üçün eləmirəm. Tək dərdi ixtlaslı insanın, yəni bir dərdi olar, o da Allah tərəfindən qınanılmasın, onun razılığını qazansın. İnsanlar arasında görsən bu yevsiz tərif geniş yer alıb, adından görsən bayağı tərəflər insanlar bir-birini tərifləyirlər və yaxud bir balaca görsən bir insanın biraz varı, var dövləti var və başdırırlar onu lazımsız tərifləməyə. Əslində o insanların ixlasına görə onlara yaxınlıq eləmək lazımdır, nə ki onların varına, dövlətinə görə. Bunların kökündə hamısının ixlasın olmaması durur. İxlaslı insanın nəfəqə qazanmaq üçün çalışması ibadat sayılır. Peyğəmbər sallallahu alayhi ve sellem buyurur: "Ailəsi üçün çalışan, Allah yolunda cihad edən kimidir." Suriyanın bir şəhəri vardı, Hams şəhəri. Həmin bu şəhərə bir vali təyin edilir və bir müddət həmin bu şəxs burada valilik vəzifəsini icra elir. Bir gün gəlir, bu şəhərin cəmati həmin bu validən başdırlar xilafətin mərkəzinə şikayət eləməyə. Şikayət məktubu Mədinə şəhərinə çatandan sonra həmin valinin məktub yazıb Mədinəyə dəvət elirlər. Vali o qədər yolu piyada tək başına gedir, nəhayət çatır Mədinə şəhərinə. Xəlifə valiyə haqqında olan şikayəti bəyan edir. Vali deyir ki, mənə bu şikayətin məğzini izah edin, görüm nədan ibarətdir. Buyururlar ki, səhər işərinə gəc gedirsən. Gecələr Heç görünmürsən, həftədə bir gündə nə çölə çıxırsan, nə də səni kimsə görür. Bu şikayətlərdən sonra valı danışmağa izin istəyir və başlayır izah eləməyə bunları deyir. Bəli, bunların hamısı doğrudur. Hamsını qəbul edəm, hansı ki, mənim haqqımda şikayət yazıblar, hamısı düz həqiqətinin özüdür. Amma <coughs> bunların hamısının bir əsas səbəbi var. Yəni yersiz və səbəbsiz deyil. Səhərləri idarəyə gez getməyimin səbəbi odur ki, mən evdə işləri yoldaşımla bölmüşəm. Çörək yemək, bişirmək, işləri ona, evin təmizliyi işləri isə mənə aiddir. Dolası ilə hər səhər bu işləri görüb çıxdığım üçün işə gec çatırım. Çünki mən ev işlərində yoldaşıma kömək edirəm və işə gecikməyimin səbəbi budur. Xalifə ev işlərini görən valını dinləmiş və təəccüblənib, həqiqətən sevinmişdir. Vali davam edir. Gecələri bayıra çıxmıram deyiblər. Bəli, bu şikayəti də qəbul edirəm. Yəni gecələri bayıra çıxmamamın səbəbi odur ki, mən gündüzləri xalqa xidmət etməkdə keçirirəm. Gündüz Rəbbimə vaxt ayıra bilmirəm. Fəqət mən öz gecələrimi Rəbbimə ayırıram ki, ona görə gündüz görünmürəm. Xalifa buna görə də sevinmişdir. Valı yenə davam edir. Həftədə bir gün bayı çıxmıram deyiblər. Bəli, səbəbi odur ki, mənim geyinmək üçün başqa bir libasım yoxdur. Fəqət əynimdə olan bu bir libasdır. Həftədə bir dəfə yuyulur bu libas. Qomşunun da havası soy olduğuna görə gezgürür. Başqa bir libasım yoxdur ki, mən onu geyinib çölə çıxım. Bunları eşidən xalifa heyranlıqdan donub qalır, amma həqiqətən Çox sevmişdir, dir, əcəba, nə gözələməl sahibidir. Ev işlərində xanımına kömək eləyir. Gecələri Rəbbinə ibadət eləyir. <coughs> Təkbirlibası olan valini asan tapmaq olmaz. Xəlifə valiyə çoxlu pul verib təkrar vəzifəsinə dönməyə xahiş etdi. Vali yenə həmin yolu çətinliklə öz vətəninə döndü. Şəhərə çatar-çatmaz evə getmədən məscidə gedir və cəmaatı məscidə toplaşmağa əmr eləyir. Cəmat məscidə yığılandan sonra xalq valinin təkrar işə qayıtdığını görür və elə bildirlər ki, vali onlardan şikayət etdiklərinə görə onları cəzalandıracaq. Qorxu burmuşdu onları. Elə ki, toplandılar, vali dedi ki, "Bəs məni xilafətin mərkəzinə şikayət eləmisiniz?" Birbərə yolu boşu-boşuna çətinliklə getdim, gəldim. Şikayəti mənə bildirsaydınız, mən sizə açıqlayıb deyərdim, amma önəmli deyil, olan olub. Bu əlimdəki torba ağzına qədər pulla doludur. Həm də özümə aiddir. Bunu xilafət mərkəzi mənə hədiyyə etdi, amma siz məni göndərmişdiniz ki, mənə cəza versinlər, mən cəzanın əvəzinə hədiyyə alıb qayıtmışam. Kimin ehtiyacı varsa, gəlsin ehtiyacı qədər götürsün. Şəhərdəki mahdaclar ehtiyazları qədər pul götürdülər, qalan miqdarı da valı götürüb öz evinə gəldi. Və evinə gələndən sonra başına gələnlərini öz zovcasına nəql elədi. Xalq da valinin hərəkətinə heyran qalmışdı, cəza gözləyirdilər. Vali bunları mükafatlandırdı. Yoldaşı valıya deyir ki, qalan pula bir kəniz alaq. Qoy ev işlərində mənə yardım edəsin. Beləliklə sən də rahatlıq taparsan. Validir, xeyr, qalsın bir kənarda görək nə olacaq. Biraz keçir və valının qapısı döyülür. Valı qapını açandan sonra görür ki, bir şəxs təng nəfəs gəlir valının qapısına, deyir ki, bəs eşitmişəm bu gün sən xalqa pul paylamısan, amma mən gecikdim, mən orada olmamışam. Əcəba mənə də oradan bir şey çatırmı? Valı qalan məqdar pulu da götürüb həmin o şəxsə verir. Sonra xanımına üstütüb deyir ki, bəs belə daha gözəl olmadı mı? Əgər o pulla qulluqçu alsaydım, ev işlərində sənə kömək edə bilməzdim. Beləliklə savabdan məhrum qalardın. Aramızda soyuluq yaranardı. Çünki ev işlərində xanımına kömək ediyən kişi ilə xanım arasında ayrı bir sevgi və mərhəmancılıq olur. Valilik məqamında olan bir insan yoldaşına mən bu savabları və səninlə aramızda olan sevgini və mərhəmancılığı heç nə dəyişmərəm deyir. Bu hərəkət və bu cür düşüncə səbəb ancaq ixlasdır. Allah Tala Əhləbeytin iftarını belə 3 gün ard-arda yoxsula və yetimə verməyi haqqında belə buyurur. Biz sizi necə ki mübarək insan surəsində deyir, biz sizi ancaq Allah rızası üçün gətirdirik. Bunun müqabilində sizdən nə bir müzd, nə də bir təşəkkür istəyirik. Demək, Əhləbeytin bütün əməlləri Allah rızası və ixtlasdan qaynaqlanır. İnsan öz əməllərini ixtlasla icra edərsə, Allah özü onun sevgisini insanların qəlbinə salacaq. Çünki ixtlas həqiqətən insan üçün çox önəmli bir faktordur və insan bunu əldə etməyə çalışmalıdır. Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki, hər haqqın bir həqiqəti var. İnsan Allahı xatir gördüyü işdən öyünməsə, öyünməyi sevməsə, o ixlasa çatmışdır və insan əgər bir işi də Allah üçün görərsə, adətən görsən, bir nəfər bir nəfərə yaxşılıq eləyir. Sonra gedib oturur, həmin yaxşılığı bir neçə yerdə deyr. Əgər bir insan bir yaxşılığı edibsə, Allah üçün mənim üçün edəmsənsə, onsuz da mən keçtez onu zahirə çıxardırım. Yox əgər mənim üçün eləməmsənsə, orada ixtlasdan söhbət gədə bilməz. Görsən, yaxşılıq eləyir, bir dəfə deyir, savabını azaldır. İkinci dəfə deyir, savab tamamilə aradan gedir. Üçüncü dəfə deyəndə artıq savabın yerinə günah yazılır. Yəni bilmədən öz dili ilə elədi əməli çevirib elir günah. Hazreti Allah salam buyurur. Əməlin azlığına üzülmə. Hətta Peyğəmbər sallallahu alayhi ve sellem Hazreti Allah'a bir vəsiyətə buyurur ki, yalnız gördün kimsə əməlin çoxluğunu fikir verir, sən çalış əməlin ikhlaslı olmağına fikir ver. Yəni az iş gör, amma Allah üçün gör, ikhlasla gör. Sonra bir ki əməlin qəbul olunmasına önem ver. Peyğəmbər sallallahu alayhi ve sellem Məhz ibn Cəbələ buyurdu ki, əməlini ixtlaslaşdır. Onun azı belə sənin üçün yetərlidir. Əgər az əməl olarsa, az olan ixtlaslı əməl çox olan ixtilssiz əməldən qat-qat üstündür. İxtlas əməlin dəyər və fəzilətini Allah qatında çoxaldır, ona üstünlük qazandırır. Allah üçün elədirsənsə elə belə ki, öz əməllərini mənəvi cəhətdən daha da gözəlləşdirirsən. Xəndəkdə Hazratəli salamın vurduğu zərbə cəmi möminlərin ibadətindən əfzəldir. Çünki Movla müttəqi həmin o zərbəni ixtlasla vurmuşdur. Necə ki Allah lənət eləsin Əmrebin Əbdavid həzratəli salamla üz-üzə gəlmişdi və peyğəmbər sallallahu alayhi və, və səlləm buyurdu ki, bütün küfrlən bütün iman üz-üzədir. Mutaalalah qiyamət günü <coughs> alimi hesaba çəkəcək. Alimi hesaba çəkəndə ona dünyada nə etdin, nəyin eddin mənim üçün soruşacaq. Alim deyəcək: "Yarab, mən sənin dinini insanlara anlattım. Halalı onlara başa saldım, haramı onlara başa saldım. Allah deyə doğrudur. Amma sən bunları izah elədin, amma bunları izah eləməkdən məqsəd mən değildim, yəni ixtilas yox idi. Sən bunları insanları özünə dəvət üçün etdin." İnsanların rəğbətini qazanmaq üçün etdin, sə onları mənə tərəf çəkmək üçün etmədin. Allah əmr edəcək, atım bunu cəhənnəmin oduna. Varlığını hesaba çəkəcək Möhəmmədəllah. Varlığa sual verəcək ki, bəs sən nə etdin? Varlı deyəcək ki, mən fəqirlərə yardım etdim, infaq elədim. Allah deyəcək, doğrudur. Eləmisən bunları, amma bunları da riyakarlıq edirdin. Çünki səni tərifləsinlər deyə belə edirdin. Bunu da altın cəhənnəmə. Sonra cəbhədə vuruşan bir iddia insanları çağıracaq və onlara sual verəcək ki, bəs siz nə edisiz? Onlar deyəcəklər ki, din ayaqda qalsın deyə cihad elədim. Allah deyəcək, sən bunları səni tərifləsinlər ki, bu necə qəhrəmanlıq göstərdi deyəsən, elədin, elədin. Amma bir insan görsən, günahdan dolayı ağlayıb, gecəyarı Allahdan bağışlanma diləyən bəndəyə deyəcək ki, tamamilə doğrudur. Bunu cənnətə aparım çünki bu öz günahlarından peşman olub həqiqətən bundan sonra əməllərini ixlaslan eləmək istirdi və mənə tərəf dönmək istirdi. İhlasın da 5 dərəcəsi var. Birinci odur, insan Allah üçün əməl edər, əməlində dünyavi məqsədlərə nail olmaq fikri olmamalıdır. İnsan həqiqətən Allah üçün eləməlidir. Bir işi görsənsə, həmin işdə işte dünyadakı mənfəəti düşünməməlisən. İhlasın ikinci dərəcəsi odur ki, əməl Allah üçündür, amma məqsəd axirətdir. Yəni ya cənnət əşkə ya cəhənnəmdən qurtulma. Üçüncü odur ki, Allah rızası üçün bir əməl eləyər, məqsəd də Allah'a çatmaqdır. 4-cü dərəcə odur ki, əməli Allah olan şükrü və həyasından ötürü eləyər. Peyğəmbər sallallahu əleyhi və səlləm zəvvələrindən biridir. Gecə yarısı oyandım, gördüm ki, Allahın elçisi səcdədədir. Dedim: "Niyə bu qədər özünü yorursan? Niyə bu qədər özünə əziyyət verirsən?" Peyğəmbər sallallahu alayhi və, və səlləm buyurdu ki: "Şükr edən bir qul olmayım mı?" deyə cavab verdi. 5-ci dərəcə odur ilahi eşq. Yəni ilahi eşq üçün əməl edənlər Allahın qullarını Çox sevənlər insanın özü üçün istədiyini də başqası üçün istəməlidir. Bax bu ixtlasın ən gözəl dərəcəsidir. Ut Allah hər birimizi əməllərimizdə ixtlaslı əməl etmə edənlərdən qərar versin inşallah. Salamun alaykum və rahmetullah və bərəkatu.